Hər kəs salam, videonun adından göründüyü kimi bu bir qutu açılışı videosudur. Nəyin qutu açılışını gedəcəyik? Bu, bəzilərinin listur kimi tanıdığı çılçıraq qutu açılışıdır. Evdə olan otaqların çılçıraqlarını dəyişmək vaxtı çatmışdı və axtarışa keçmişdi. İstədiyim tipdə çılçırağın şəhərdə 220 manatdan ucuz qiymətini tapa bilmədim. Nə başımız ağrıdı, bütün mağazaları şəhəri gəzdim. Bu qiymətdən 220 manatdan ucuz çılçıraq, istədiyim dizaynda olan çılçırağı tapa bilmədim. Axır üst tutdum yenə həmişə kimi xarici saytlara. AliExpress-də də axtardım, Trendyol'da da axtardım və qərar verdim ki, Trendyol'dan sifariş edim. Beləliklə dostlar, bu videomuzda Trendyol'dan sifariş etdiyim çılçırağın qutu açılımına baxacaqsınız. Beləliklə paketimiz. Həmişə kimi qutu açılışdan vazgeçilməzi sarı bıçağımız. Başlayaq ya Allah. Bağlamamız bu şəkildədir. Bu çılçırağın əsas hissəsidir məncə özəyi. Videonu bu hissədə kəsirəm çünki sənə çox gözəl bir xəbərim var. Kanalımızda izləyici sayı 5000 abunəyə çatdıqda kanalımda Smart Band giveaway keçirəcəm. Yəni ağıllı qolbaq. Mən isə bu hədiyyəni sənin qumağını istəyirəm. Bundan ötürü sən nə edəməlisən? Kanalıma abunə olub bu videonu bəyənib və dostlarınla paylaşmalısan ki, tez bir zamanda 5000 abunəyə çatar. Məncə qəşəy alındı, yəni əsas odur istədiyimiz kimi gəldi. İndi tabanda necə görsənir, onların hamısını göstərəcəm videonun geçişatında. Qutu açılışını izlədiniz, ümid edirəm, xoşunuza gəldi. Deməli belə dostlar, mən bu çılçırağa 41 manat 13 qəpik Trendyol'da ödəmişəm. Çatdırılma üçün isə 3 dollar xərcim çıxıbdır. Təbii ki, hamı kimi mən də çatdırma şirkətlərinin birinə istifadə edərək bunu ölkəmizə gətirmişəm. Aradakı qiymət fərqinin nəzərə çarpacaq qədər böyük olduğunu yəqin siz də hiss elədiniz. 5 dəfə daha ucuz. Beləliklə materialına əmin olduqdan sonra evin digər otaqlarına da çılçıraqlar sifariş etdik. Növbəti videolarda onların da qutu açılışlarını izləyəcəksiniz. Niyə ilk dəfədən hamısını sifariş etmədim? Yəqin ki, siz də mənim kimi aldığınız məhsullara bir əllə toxunmaq istəyirsiniz, materialına baxmaq istəyirsiniz. Çünki materialın keyfiyyəti mənim üçün, yəqin sizdə də belədir, çox önəmlidir. Risk etmədim, bir ədəd sifariş etdim, keyfiyyəti məni qane etdi. Ona görə də digərlərini də artıq Trendyol'dan sifariş edəcəm. İndi isə bu sifariş zamanı yaşadığım problemi sizə bölüşmək istəyirəm. Bağlamanızı açdıq, çılçırağımızı yığdıq. İndi isə növbə gəldi onu tavana bərkitmək. Tavana bərkidən zaman isə belə bir problemlə qarşılaşdım. Gördüyünüz bu hissə üstü rezbalı olan yer çılçırağımızda gələn paketin içində idi və sarvat idi. Ona görə də məcbur olub bunun yenisini digər dükanlardan almalı oldum. Demək olar ki, bütün dükanlarda, çılçıraq dükanlarında kiçik ehtiyac hissələrinin hamısının satışı var. 1 və ya 2 manat dəqiq yadımda deyil, bu ehtiyac hissəsinə görə ödədim və çılçırağı tavandan astım. İndi isə gələn tavanda necə görsənir ona baxaq. Çılçıraq gələn zaman üstündə lampaları gəlmir. Lampaları özünüz burada mağazalardan almalısınız. Çılçırağın kombinasiyasını isə özünüz ürəyiniz istəyən kimi seçə bilərsiniz. İstəsəniz 8-i eyni vaxtda yana bilər, istəsəniz 2-2 yana bilər, istəsəniz 4-4 yana bilər. Bu sizin öz seçiminizdir. Ancaq mən öz evimizdə istifadə etdiyim kimi sizə tövsiyə edərdim. Niyə? Çünki 2 lampa 1 və 6 lampa 1, opsiya isə 8 lampa bir şəkildə yanır. Mənim istifadə etdiyim kombinasiya belədir. Bəzən az işıqlı sevirsən, bəzən orta işıqlı, bəzən isə çox işıqlı.
Hansına necə istəyirsən elə də istifadə et. Yəqin ki bu videodan sonra özünə cehizliyə çıldıraq almaq istəyən xanımlar Trendyol'a üst tutacaqlar. Çox təəssüf ki mən sizə Trendyol barəsində promo kod verə bilməyəcəm, ancaq onların reklamını artıq neçənci videodur ki edirəm. Yəqin ki bir gün videomuza sponsor olacaqlar. Belə dostlar, ümid edirəm video xoşunuza gəldi. Videonu bitirməmişdən əvvəl demək istəyirəm ki mənə dəstək olmaq üçün videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Bildirişlər düyməsini açaraq videolardan vaxtında xəbərdar ola bilərsiniz. Özünüzə yaxşı baxın, hələlik.